Çin Xalq Azadlıq Ordusu Tayvan ətrafında geniş miqyaslı hərbi təlimlərə başlayıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Çin Mərkəzi Televiziyası məlumat yayıb. Məlumata görə təlimlər yerli vaxtla saat 12:00-da başlayıb və avqustun 7-si günortaya kimi davam edəcək. Qeyd edək ki, son günlər ABŞ Nümayəndələr Palatasının sədri Nancy Pelosi'nin Tayvana səfər etməsi ABŞ və Çin arasında gərginliyə səbəb olub.